Buenos Aires şehrine iniş etme üzereyim. Buenos Aires havalimanına inmeye hazırlaşılır. Təyyarənin kapitanı çok güzel şekilde təyyarəni idare edir. Çok güzel şekilde edir. Benim sifatim de loysa olur. Deyirsən bu 100 var eve tələsir. Həyat yoldaşı çağırır bunu. Oyumuz. Hazırda Argentina'da Buenos Aires havalimanındayım. Her şey qaydasındadır. Uzun da yorucu yolculuqdan sonra sağ salamat Buenos Aires'a çatdıq. Bir gün təyyarədən ikidən balı çıxırdı gözünü. Evin əlindəkilər nədir? Təyyarədən ikidən balı götürürsən, mən balıcı balıcı olmasa yata bilmem. Mənə fürsətdir, götürür dedim. O pulu vermişim. Buenos Aires'daki otelimizdir. Sifariş verəndə daha yaxşı görsənirdi. Ancaq indi baxırsan ki, elə də yaxşıdır. Sizlər salamlayıram Buenos Aires'dan. Hər şey qaydasındadır. İndi düşmüşük aşağı səhər yemək yeməyə. Bugün bəri bir şəhər turu var. Maraqlı yerlər nəzərə almışam. Onları görmək istəyirəm. Və bu səfər müddətində bacardığım qədər sizləri məlumatlandıracağım. Getdiyim, gördüyüm, qarşılaşdığım insanlarla, yerlərlə sizlərə mən məlumat bildirəcəm. Buenos Aires'in geniş yolları, böyük yaşıl parkları, gözəl havası, maraqlı heykəlləri vardır. Şəhərdə çoxlu muzeyləri, tarixi yerləri, gözəl kafe və restoranları görə bilərsən. Şəhər basırıq deyil, şəhərdə insan özünü rahat hiss edir, gözəl təəssürat yaradır. Buenos Aires özünün Cənubi Amerika kolorisini saxlamış Avropa sayığı bir paytaxt şəhəridir. Şəhərin müxtəlif yerləri bir-birindən kəskin fərqlənə bilir, insanı fərqli atmosferə salır. Bura Tortoni adlı ədəbi kafedir. Bu kafe 1858-ci ildən Buenos Aires'in yaradıcı insanlarının toplaşdığı yer olub. Bu xüsusiyyətinə görə də həm ölkədə, həm də ölkənin hüdudlarından kənarda tanınır. İntellektualların kafesi açıldığı gündən bəri necə var idisə elə də saxlanılıb. Bu kafenin ziyarətçiləri arasında çoxlu tanınmış insanlar olub. İspanya şairi, dramaturgu və rəssamı Federico Garcia Lorca, Jorge Luis Borges, Hillary Clinton, Carlos Gardel, Fyodor İvanoviç Şalyapin, Albert Einstein kimi şəxslər bu kafenin ziyarətçilərindən olub. Buranı görmək istəyənlər çox olduğundan içəri rahatlıqla daxil olmaq olmur. Gərək bir müddət növbədə gözləyəsən. Necə ki, indi günorta vaxtıdır, ancaq gördüyünüz kimi içəridə yer olmadığından bəzi müştərilər qapının ağzında gözləyirlər. Axşamlar isə daha çox adam olur. Biz hazırda Buenos Aires'in məşhur La Boca məntəqəsindəyik. Bu məntəqə, bu hissəsi Caminito adlanır və Caminito'nun özəlliyi nədir? Evləri bu cür fərqli rəngdə boyayırlar. Və bunun da belə çox uzun bir tarixi var. La Boca'da məskunlaşmış ilk insanlar evlərdə o cür rəngini başlayıblar boyamağa. Səbəbi də ondan ibarətdir ki, o vaxt kəsib təbəqə burada yaşayırdı və onlar nəylə gəldi evlərinin rəngini yürürlər. Məşhur Caminito'dur, La Boca məntəqəsinin Caminito adlanan hissəsi.
Bax belə rəngli evləri ilə məşhurdur bu məntəqə. Eyni zamanda deyirlər ki, məşhur tango rəqsi Caminito deyilən məntəqədə yaranır. Həmçində Buenos Aires'in mühüm hissəsidir bu Caminito. Şəhər buradan başlayır. Gözəl məntəqədə, aşağı tərəfdə tango festivalı keçirilir. Burada yarmarka var, müxtəlif suvenirlər. Və deyirlər ki, tango ilk olaraq burada məşhur Caminito məntəqəsində yaranıb və o vaxtı müxtəlif tangolu sahibələr var. Və sonra da bu rəqs Argentinanın digər şəhərlərində hər dəqiqədən bir gol vururlar və bütün restoran sevinir. Argentinada futbol oyunu bu cür seyr eləyirlər. İnsanlar əyləşirlər kafedə. Ailəlicə. Çey-çey yeyi baxırlar. Bura La Bombonera stadionudur. Argentinanın ən güclü və ən tanınmış futbol klublarından olan Boca-ya məxsus bir stadiondur. Burada Diego Maradona oynayır. Stadionun yanında dünyanın tanınmış futbolçularının heykəlləri qoyulub. Deməli, biz Recoleta qəbirstanlığına doğru gedirik. Bu qəbirstanlıq Buenos Aires'in vizit kartlarından sayılır, simvollarından sayılır və çox qəribədir ki, yəni hansısa bir qəbirstanlıq bir ölkənin, bir şəhərin vizit kartı olsun, oranın bir simvoluna çevrilsin. Bunun da indi səbəbi var. Qəbirstanlığın içərisində daha geniş bu barədə məlumat verərəm. Bu qəbirstanlığın girişinə yaxın salınmış bir parkdır, qəşəy də parkdır. Bu hasarlanmış ərazi isə Recoleta qəbirstanlığıdır və ölkəyə gələn turistlər bir neçə məntəqədə gəlib ziyarət edirlər, onlardan biri də məhz bu Recoleta qəbirstanlığıdır. Bu qəbirstanlığın özəlliyi nədir? Burada adi insanlar dəfn olunmuyor, çox tanınmış Argentinanın şəxsiyyətləri, prezidentləri, diktatorları, belə deyək, sonra tanınmış aktorları, məhz bu qəbirstanlıqda dəfn olunur və bu qəbirstanlıqda 7000-ə yaxın qəbir mavzoleyi mövcuddur. Hər qəbirin üzərində gördüyümüz kimi o belə təmtəravlı bir abidə ucaldılır, bəzən büstü qoyulur və bu qəbirstanlıq tanınmış şəxsləri cəm eləməklə bərabər eyni zamanda öz ətrafına çoxlu turistləri də cəlb edir. Qəbirstanlığın ortasında burada bir meydança kimi qəbirlər. Qəbirləri ziyarətə gəlmiş şəxslər, göstərilər, əyləşək. Qarşıda qəbirstanlığın müxtəlif yerlərində yollar açılır. Bu yer artıq qəbirstanlığın göbəyidir, mərkəz hissəsidir. Buradan 6-8 istiqamətdə yollar gedir və hər yolun sağ-sol tərəfində də bu cür qəbirlər ucaldılır. Başqa cür demək olmur da qəbirlər, yəni dəfn olunub yox, qəbirlər ucaldılır. Qəbirstanlıqla əlaqəli bəzi mitlər də gəzir. Deyirlər ki, ölmüş insanların ruhları burada gəzirlər, səs çıxarırlar, gecə vaxtı bura gəlmək olmaz. Maraqlıdır ki, nəyə görə adi vətəndaşın ruhu dirilmir, gəzilir, ancaq məhz o bu cür təmtəralı dəftə olmuş şəxslərin ruhları dirilir. Mitləri də onlara aid qoşulur.
Bəzi yazıçıların qəbri də buradadır. Bəzi alimlərin qəbri burada yerləşir. Görürsən ki, bu rəqsi əks elətdirən müxtəlif suvenirlər var. Bu, bunun üstündə də həmişə buna diqqət edin. Burada da o tango. Bir neçə simvolunu şəhərin hər yerində görürsən. Biri tangodur. Buna baxın, hər şeydə bu tangonu əks elətdiriblər. İkincisi də Maradona'dır. Yəni, Maradona'nın hər yerə şəkilini qoyublar, heykəlini qoyublar, yanında şəkil çəkilir. Tango bir numaradır. Bir de aşağıda rəqqaslar var. Kim tango oynamaq istəyirsə turistlərdən yaxınlaşırlar onlara. Təbii ki, müəyyən bir məbləğin qarşılığında onlara tango rəqsinin belə deyək, sirlərini öyrədirlər. Hatta ola bilər ki, müəyyən bir məbləğ qarşılığında onlar bu rəqsinə turistlər üçün oynayırlar. Çox belə fərqli avıq. Bir de burada çoxlu rəssamlar var. Argentinada ən məşhur rəssamların toplaşdığı yer olur. Bura gələrmişlər, hər kəs öz çəkdiyi sənət əsərini nümayiş etdirir. Həm bunu satarmışlar, gəlir əldə etmək üçün. Eyni zamanda da bu cür bacarıqlar, yaradıcılıqlarını insanlara nümayiş etdirmişlər. Buenos Aires'de dikkati çeken məqamlardan biri küçə musiqisine olan marağıdır. Şəhərin müxtəlif yerlərində insanların rəqs etdiklərini, musiqi ifa etdiklərini görürsən. Bir yerdə biri musiqi ifa edən kimi rəqs etməyə hazır insanlar o dəqiqə toplaşıb öz fəaliyyətlərini göstərirlər. Bu gül Buenos Aires'in simvollarından sayılır. Şəhərdə bir neçə yerlər var ki, onlar mütləq olaraq kişilərə görməkləri məsləhət görülür. Onlardan biri də bu güldür. Bu gül mexaniki bir güldür. Axşama doğru tədricən yavaş-yavaş açmağa başlayır.